Xatirənin Xatirə İslamın qardaşı nişanlanıb. Axşamazın məlumatına görə, Xatirənin qardaşı Tural, Zümrüd adlı xanımla ailə qurmağa hazırlaşır. Nişan mərasimi evdə olub, Xatirə məclisdən fotoları Instagram səhifəsində paylaşıb. Xalq artisti Rasim Balayev, əməkdar artist Elza Seyidcihanı sərt tənqid edib. Xalq artisti Cavan TV-yə müsahibə verib. Elza Seyidcihan şeirlər oxuyur. Ona deyən yoxdur ki, get işinlə məşğul ol. Sən şair deyilsən. Onu efirə buraxan televiziyanın sahibi, yiyəsi yoxdur. Desin ki, bu şeirlər efirlik deyil. Mən çıxım efirə ağzıma gələni danışım. Olmaz, bu efirdir, deyə Rasim Balayev bildirib. Vicdan haqqı serialında tanış olan Ülviyə Xəllibəyli ilə Murad İsmailın dünən xana mərasimi olub. Publikas xəbər verir ki, toya hazırlaşan cütlüyün xana mərasimini aktrisa Xəyali Quliyev aparıb. Restoranda başlatan məclisdə cütlüyün sənət yoldaşları, yaxın rəfiqələri və ailə üzvləri iştirak edib. Qeyd edək ki, cütlüyün nikah mərasimi avqustda baş tutmuşdu. Meyxanaçı Namiq Qaraçıxurlu Cindar Məmməd Səfanın yanına getməsi barədə yayılan xəbərlərə aydınlıq gətirib. Musavat.com-a açıqlama verən meyxanaçı deyib ki, Fallout cadıya inanmır. Son 20 ildə evimdən, maşınımdan nə qədər cadı çıxıb. Məni çox təkid ediblər ki, cadını təmizlədim. Heç vaxt razılaşmamışam. Ətrafımda falçaya gedən insanları qınamışam. O yoldan çəkindirməyə çalışmışam. Təəssüflər olsun ki, mənim kimi insanın adı belə xəbərlərdə çəkilir. Heç vaxt da lirikdə olmamışam, cindarlarla görüşməmişəm. İllərdir ki, mənə cadı edilir. Kimlərin mənə cadı etdirmək üçün kimin yanına getdiyini də bilirəm. Amma əhəmiyyət vermirəm, çünki cadıya fala inanmıram. Mən Allaha inanıram. Ortada fakt yoxdur, kənd cəmatının sözləri əsasızdır. Bu xəbərlərə inananları da qınayıram. Məşhur müğənni Nuri Sərinləndirici, duet ortağı Jan Şiroki ilə gizli evləndiyini etiraf edib. Qafqazın da xəbər verir ki, o bu barədə Nanə Amaliyevanın aparcılıq etdiyi Show ATV proqramına qonaq olarkən danışıb. Mənə çox insan deyə bilər ki, siz hər yanda dost olduğunuzu deyirdiniz. Amma həyat elə gətirdi ki, biz ailə qurduq. Şəxsi həyatım barədə istənməmişəm ki, çıxıb efirdə danışım. Toyumuz Dominikanda olub, orada nikah bağlamışıq. Anamın səhhətinə görə təmtaraqlı məclis etmədik. İndi Janne-dən oğlan övladım dünyaya gəlib, Nuri Sərinləndirici qeyd edib. Məşhur aparıcı Vüsalə Əlizadənin keçmiş həyat yoldaşı Azər Zahid film setindən xanım həmkarı ilə fotosunu paylaşaraq belə şərh edib. Bilirsiniz şərhini bağladım, çünki bu şəkli bir test üçün qoydum. Bu şəkli qoydum ki, sizdən hər dəfə nəsə paylaşanda münasibətinizi bilmək üçün deyirəm, zəhmət olmasa şərh yazın. Hansı ki, reklamlardan başqa heç kim heç nə yazmır. Amma bu şəkli qoyan kimi, o saat Vüsalə belə getdi, Vüsalə elə gəldi. Ay insanlar, anlayın ki, o insanın öz həyatı mənim öz həyatım. Bizi bir-birimizə salam, sağ ol etməyə məcbur edən övladımızdır. Keçmişi bastırmışam, mənə təzə həyat maraqlıdır. Qısqandırırsan, acıq verirsən. Bilin ki, mənə maraqlı deyil, o və qeyrisi. Mənə maraqlı olan mənə maraqlıdır. Onu da bəzi düşüncəsizlərdən məsləhət almıram. Bir sözlə elə etməyin ki, mən nəsə onun haqda yazım. Sabah isə desin, mənim adımdan reklam edirsən. Əl çəkin, mənə maraqlı deyil o. Vüsalə adını mənim səhifəmdə yazan izləyicini əngəlləyəcəm. Qeyd edək ki, ayrılan məşhurların Dilək adlı bir qızı var. Ayrıbetovinin Pəncərə proqramının növbəti qonağı müğənni Elnarə Xəlilov olub. Nadir Qafarzadənin uşaqlarıma demişəm ki, küçədə məni söysələr, təhqir eləsələr, boş ver keç açıqlamasına fikir bildirən ifaçı onun haqlı olduğunu bildirib. Düz deyir, çox normaldır. Mənim uşaqlarım da məni qısqanır. Yanacaq doldurma məntiqəsindəydik. Uzaqbaşı orada gəlib mənə salam verib, xoş gəlmişsiz deyə bilərlər. Oğlanlarım qısqanırlar ki, ona bax, buna bax. Deyirəm, ay bala, nə dedi ki, təhqir etmədi kənanınızı. Onu belə uşaqlarımın başı götürmür. Sənətə gələn çörçüblər mənə söz atır. Mən yaşıl ağaclara cavab verirəm. Çünki həmişə yaşıllaşıram. Bu sözləri əməkdar artist Elza Seyidcihan səhər-səhər verilişində deyib. Bu sənətin qərbi də, şimalı da, şərqi də, cənubu da mənə məxsusdur. İlhamə Quliyeva kimi sənətkar mənə söz dedi, cavabını verdim. O cavab tarixdə qaldı. Hər dəfə onu çağırdılar. Mənə çörçöplərlə nə danışım? Çıxıb Elza'ya söz atırlar ki, cavab versin, gündəmdə qalsınlar. Qeyd edək ki, Elza ilə Kərim arasında qalmaqal yaşanıb. Kərimin olduğu verilişə qatılmayan Seyidcihan,
ifaçının onun səviyyəsində olmadığını bildirib. Kərim isə mərhum xalq artisti İlhamə Quliyevanın Seyidcəhanla bağlı verdiyi tənqidi müsahibəni yenidən sosial şəbəkədə yayıb.